Aerb tv-nin söhbət var verilişinin növbəti qonağı əməkdar artist Rəyyə Ayxan olub. Xalq artisti sevgidən danışıb. Sevgini yaşamışam, yaşayıram və yaşayacam da. Onsuz mümkün deyil. Hər gün aşiq oluram. Hər gün. Elə sözlər var ki, mən heç onu yaşamamışdım. Oxuduqdan sonra yaşadım. Elə bil bilirəm ki, mən onu nə vaxtsa yaşayacam. Ona görə də o mənim artıq içimdədir.